Bakıda evə baskın edərək 100 min manatlıq pul və qızıl aparmaqda şübhəli bilinən şəxslər tutulublar. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, dekabrın 7-si saat 05 radələrində Bakı-Qazax avtomobil yolunun Kürdəmir rayonu ərazisindən keçən hissəsində Volkswagen markalı avtomobil baş dövlət yol polisi idarəsinin əməkdaşları tərəfindən nəzarət qaydasında saxlanılıb. Yoxlama zamanı sürücünün Ağdam rayon sakini Orxan Musəvi olması və avtomobili sürücülük vəsiqəsi olmadan idarə etməsi müəyyən olunduğundan ona nəqliyyat vasitəsini müvəqqəti duracağa aparılması deyilib. Bu zaman avtomobildə olan sərnişinlər Cəbrayıl rayon sakini İlqar Xəlilov və Ağdam rayon sakini Həsən Əliyev özlərini şübhəli apardıqlarından polis əməkdaşları onları da portal vasitəsilə yoxlayıb. Yoxlama zamanı Orxan Müsəvinin və İlqar Xəlilovun Cinayət Məcəlləsinin 181-ci maddəsi ilə axtarışda olmaları müəyyən olunub. Onlar saxlanılaraq Kürdəmir rayon polis şöbəsinə təhvil veriliblər. Kürdəmir rayon polis şöbəsində onların üzərinə baxış zamanı İlqar Xəlilovdan 6007 ABŞ dolları və 996 manat, Orxan Musəvidən 6200 manat pul, Həsən Əliyevdən isə narkotik vasitə aşkar olunaraq götürülüb. Araşdırmalarla Orxan Müsəvi və İlksey Xəlilovun noyabrın 21-də paytaxtın Xətai rayonu ərazisindəki mənzillərin birində ev sahibindən 80 min manat pul və 20 min manat dəyərində qızılzinət əşyalarını quldurluq yolu ilə almaları da müəyyən olunub.